Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Moldova'nın paytaxtı Kişinyov'da keçirilən ağır atletika üzrə 15 və 17 yaşlı yeni yetimə oğlan və qızlar arasında Avropa birinciliyində Erməni hakim Nazik Avadayan Türkiyə himninə qarşı hörmətsizlik edib. Baku ve Soxu Azastinadan xəbər verir ki, mükafatlandırma mərasimi zamanı Türkiyə himni səslənərkən zalda hər kəs hörmət alaməti olaraq ayaq üstə hərəkətsiz dayansa da erməni qadın hakim himnə məhəl qoymayıb. O hərəkət edib, telefonla məşğul olub. Türkiyə himninə qarşı hörmətsiz davranışına görə Avdalyan cəzalandırılıb. O ehtiyat hakimliyə göndərilib.